Akşamlı seyir değerli izleyicilerimiz, hoş gördük her birinizi. Bugünkü çekilişimiz Bərdə rayon Şəhidlər Xiyabanındadır. Aslında çekilişimizin en büyük məqsədi Bərdə rayon Şəhidlərini ziyaret etməkdir. Biz de çekilişimizin akşam vaxtına düşməsinə bakmayarak bizim için çok büyük şərəfdir ki, həm şəhidlərimizi paylaşaq, həm də ki, inşallah ki, davamlı olarak çekilişlerimizde qazilərlə görüşümüzü sizə təqdim eləmək. Nəinki birinci, ikinci Qarabağ müharibəsində vətən yolunda canından keçən bütün şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Bütün hərbiçilərimizi Allah qorusun. Əldə etdiyimiz bütün uğur nailiyyətlərinin hər biri üçün öncədən şəhidlərimizə borcluyuq. Şəhid analarına, şəhid xanımlarına, şəhid övladlarına, şəhid bacılarına borcluyuq. Düzdür. Yani gözümüzün görmədikləri olsalar da her zaman Allah'a onlardan rəhmət diləyirik. Seydim TV'nin xüsusi müxbiri olarak bugünkü çəkilişimizi Şəhidlər Xiyabanında çəkməyə qərar vermişik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bərdə Şəhidlər Xiyabanına gəlməyimizin ən böyük səbəbi onları ziyarət etməkdir. Çünki əldə etdiyimiz bütün torpaqların azadlığında ən birinci rol olan bizim şəhidlərimizdir. Allah bütün şəhidlərimizə rəhmət eləsin, yerləri cənnət olsun inşallah. Şəhidimiz Ağayev Asim Tofiq oğlu, Allah rəhmət eləsin. Şəhidimiz Səfərov Elvin Məhiyyəddin oğlu. Şəhidimiz Həsənov Niyazi, Həsənov Ziya Niyazıoğlu baş leytinantdır rütbəsi olaraq. Əskərimiz Qarayev Eltun Elmanoğlu, Çavuş Zeynalov Turqut Fikrətoğlu, Çavuş Nəsirov Xəqani Kamranoğlu, Çavuş Hüseynzadə Elməddin Fərmanoğlu, Çavuş Hüseynov Anar Rəhimoğlu, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Polkovnik leytinant Qəmbərov Mehman Nərmanoğlu, Gizir Naibov Devran Faziloğlu, Çavuş Qəribzadə Fəxri Elmiroğlu, Əskər Ələşbərli Samir Şamiloğlu, Çavuş İlyas Eytibaroğlu, Polkovnik leytinant Təhməzov Elzamin Kamaloğlu, Çavuş Xıdırov Əras Arifoğlu, mahnıları dillər əzbəri olan gizirimiz Yusifzadə Xudayar təsnifi ilə bütün Azərbaycanı ayağa qaldırmışdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Əskər Hümrətzadə Şahmuraz Əyüboğlu, Əskər Nağiyev Baloğlan Xudahətoğlu, Əskər Nadirov Rəşad Nadimoğlu, Çavuş Rızayev Ceyhun İsmailoğlu, Aqil Mətləboğlu, Çavuş Cəfərov Oruç Vaqifoğlu, Çavuş Ədilov Səyid Həsənoğlu, Çavuş Cəfərov Təbriz İlqaroğlu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah hər birisinin yerini cənnət eləsin. Vətənə olan sırr sevgilərindən bugünkü günü bütün şəhidlərimizə borcluyuq. Çünki düzdür, şəhidlərimizə də borcluyuq. Şəhidlərimizdən sonra ilk öncə bizim qarşımızda olan qazilərimizdir. Qazilər bizim canlı əfsanəmizdir. Qazi sözü ümumiyyətlə hər kəs sırf elə düşünər ki, qazini vətən müharibəsində hansısa bir qolunu mu, gözünü mu, ayağını itirənə deyirlər. Əslində qazi vətəndə qələbə çalan, yəni döyüşlərdə qələbə çalan igidlərə deyilir. Ona görə Allah şəhidin hər birisinə rəhmət eləsin, qazilərimizə, hərbiçilərimizə can sağlığı versin.